Bir kamera mikrofonları açılsa olur, üstü görsün. İşgal olunan torpaqlarımızın düşmandan azad edilmesi uğrunda ordumuzun apardığı qətiyyətli əks hücum əməliyyatları devam edir. Ordumuzun şəxsi heyətinin döyüş əzmi və mənəvi psixoloji vəziyyəti yüksəkdir. Döyüşlərdə iştirak edən hərbi qulluqçularımız əsl qəhrəmanlıq göstərir. Azərbaycan ordusunun apardığı döyüşlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində Ermənistan qoşunlarının çoxlu sayda canlı qüvvəsi, hərbi texnikası, obyektləri məhv edilir. Səhər saatlarından Ermənistanın Vardenis rayonu ərazisindən Azərbaycanın Daşkəsən rayonunun ərazisinə artilleriya ateşinə məruz tutulub. Bununla bağlı Azərbaycan ordusu tərəfindən adekvat tədbirlər görüləcək. Ermənistan silahlı qüvvələri cəbhənin Füzuli, Cəbrayil və Ağdərə Tərtər istiqamətlərində itirdikləri mövqələri geri qaytarmaq üçün bir neçə dəfə əks hücum cəhdi göstərsə də, Azərbaycan ordusunun bu istiqamətlərdə yerləşən bölmələri uğurla müdafiə olunaraq düşmənin bütün cəhdlərini qarşı alınıb. Yaşayış məntəqələrimizi atəşə tutan Ermənistan silahlı qüvvələrinin Ağdərə istiqamətində yerləşən artilleriya bölmələrinə zərbələr indirilib. Artilleriyamızın sərras atəşi nəticəsində ağır itkilərə məruz qalan düşmən bölmələri yerləşdiyi atəş mövqələrindən geri çəkilməyə məcbur edilib. Gecə döyüşlərində cəbhənin Ağdərə istiqamətində düşmənin Madagizdən hərəkət edən zirehli və avtomobil texnikasından ibarət qarışıq kolon və onların hərəkətinə atəş dəstəyi verən artilleriya bateriyası Azərbaycanın hərbi hava qüvvələrinin aviasiya vasitələri və cəbhənin bu istiqamətdə yerləşən qoşunlarımız tərəfindən məhv edilir. Cəbhənin Füzuli Cəbrayil istiqamətində səhər saatlarında yer dəyişmə etmək istəyən düşmənin bir tankı, bir avtomobil texnikası və 10 nəfərə də şəxsiyyəti artilleriya zərbəsi ilə məhv edilir. Səhər saat 7-8 arasında cəbhənin Füzuli Cəbrayil istiqamətində Ermənistan qoşunlarının daha 4 tankı qəhrəman əskərlərimiz tərəfindən məhv edilir. Bir neçə dəqiqə bundan əvvəl Xocavənd rayonu istiqamətində Ermənistan silahlı qüvvələri bölmələrinin Uraqan yaylım atəş sistemi məhv edilir. Azərbaycan ordusunun dəqiq atəş zərbələri nəticəsində Ermənistan silahlı qüvvələrinin işğal altında olan Xocavənd rayonu bu ərazidə yerləşdirilən 3-cü Martuni motorcu alayı darmadağın edilir. Nəticədə canlı qüvvə hərbi texnikasarıdan böyük itkilərə məruz qalan düşmən tam dağıdılıb. Düşmən ordusunun komandanlığı hər kəsə müraciət edərək ölən və yaralıların təxliyə edilməsi üçün nəqliyyat vasitələri ilə kömək edilməsini istəyir. Azərbaycan ordusunun ard-arda uğurlu döyüş əməliyyatlarından çıxılmaz vəziyyətdə qalan Ermənistan hərbi təbliğat maşını informasiya məkanında geniş miqyaslı təxribata başlayıb. Həmişə olduğu kimi, əvvəlki döyüşlərdə çəkilmiş köhnə video materialları əhalisinə yeni kimi təqdim edir. Məqsəd, öz uğursuzluğunu əhalisinə uğur kimi təqdim etməkdir. Bunu da qeyd edim ki, səhər saatlarından etibarən ordumuzun Füzuli şəhərinin işğal altından azad olunması istiqamətində Azərbaycan ordusunun hücum əməliyyatı davam edir. Qələbə bizimlədir. Sağ olun.